Baxın uşaqlar, əzizlərim, gün ərzində dəfələrlə, yəni 30-40 nəfər ən aşağısı mənə yazırsınız. Mən nə bilim ki, o kitab mənə uyğundur ya yox həqiqətən. Bilmək olar o kitabın içərisində nə var. Və yaxud, məsəl üçün, mənim söz ehtiyatım var, amma mən bilmirəm ki, necə edim ki, düzgün cümlə qurum. Ümumiyyətlə, cümlələr necə qurulmalıdır ki, düzgün səslənsin, düzgün anlaşılsın, başa düşülsün. Bu sualları verirsiniz, suallarınızın hər birində cavabı hər axşam saat 12-də canlı yayımdadır. Kitabın içərisində nə var? Elə o kitabdan cümlələr öyrənirik. Cümlə necə qurulmalıdır? Təkcə tərcüməni demirəm, öncədən izah edirəm addım-addım, sonra cümləni o bir şey yazırıq. Və bunu sadəcə havaya soruşursunuz. Həqiqətən də sizi maraqlandırsaydı, hər gün canlı yayımda olardınız. Bilirsiniz, uğur qazanan insanın uğur qazanmayıb, uğur qazananların arxasıca baxıb onlara vedrə qoşanların fərqi nədədir? Bax, elə bundadır. Uğur qazanmaq istəyən insanlar həmişə məqsəd yönlü olurlar, nə istədiyini bilirlər və o yolla da sona kimi gedirlər. Vedrə qoşanlar isə yalandan sual verirlər. Heç onlara lazım da deyil, çünki lazım olsa cavabı olan yerdə olar. Elə onların da həyatı ondan keçir. O insanlar da bir dəfə, iki dəfə, bir il, iki il kimlərəsə maraqlı olur, sonra hamı onlardan uzaqlaşır. Çünki maraqlı heç nə yoxdur. Boşdur. Vuranda sadəcə səs gəlir. Ona görə də əgər bezmisinizsə, sadəcə səs gələnlərdən olmaqdan. Həqiqətən də bilirəm ki, hər kəs nəyəsə nail olmaq istəyir, məqsəd yönlü olmaq istəyir və atdığı hər addımdan uğur qazanaraq özünü qürur duymaq istəyir. İndiki zamanında da xarici dilini bilmək nə qədər vacibdir, hər birimiz bilirik. Nə qədər də çalışıb bəhanələr tapsaq, nə bilim, nələr desək, amma çox qəşəng bilirik ki, içimizdə xarici dil çox vacibdir. Və bir Azərbaycanlı olaraq işləmək üçün getdiyimiz ölkələrin 90% elə hamısı rus dillidir. Ya Rusiya gedəcək, ya Dağıstana gedəcək, ya Gürcüstana gedəcək, Ukraynaya gedəcək. Polşada belə bu dəqiqə lazımdır, Almaniyada belə bu dəqiqə lazımdır. Boşuna demirəm, onların hər birindən hər zaman 11 ildir müəllimə işləyirəm, hər zaman da şagirdlərim olub. Ona görə də o qururunuzu, bəhanənizi geri atın, gəlin canlı yayıma, görün nələr öyrədirəm, alın o kitabı və faydalanın. Hara gedirsiniz gedin, o kitab həqiqətən də sizin yol yoldaşınız olacaq. Bəsdir həyatını bəhanələrə qurban verdin. Artıq addım atmağın vaxtıdır. Çünki çox gözəl bilirəm ki, o bir neçə dildə danışan insanlara ağzını açıb baxırsan və içində bir səs deyir, kaş ki mən də bacaraydım. İndi zamanıdır, gəl sən də bacar.